Tavan hissə çürüyüb uşaqların başına tökülür, divarların uçuq hissələri dəmir parçalarla tutulub. Bura Ağsu rayonunun Daşdəmirbəyli kənd orta məktəbidir. Uşaqları evdən taxta qayırmışıq məktəbdə, burada əyağın alta qoymağa. Uşaq burada doğur, əyağından xəstəlik alır, bax taxtalar gətmişim. Sonra bax, məlum, bax, dəmirdir, yoxdur. Valideynlər bildirir ki, daxmaya oxşayan məktəb təhsil üçün heç cür yararlı deyil. Binanın tavanı və divarları uçub tökülür, pəncərələr sınıq-sınıqdır. Bu məktəb demək olarsa, buna heç bir ad vermək olmaz. Bura vaqondur. Bura hunduşka saxlamaq olar burada. Bu məktəb çox yararsızdır. Buna bir əncam qulun, xahiş edirik. Nəvələrimizi bu məktəbə gətiririk, çox soğuk vəziyyətdədir. Bilmirlər ki, müəllimə qulaq assınlar, yoxsa bu həşərətdən, qurtdan gözləsinlər üzərlər. Altından məktəbin atdı, ilan yuvalardı, hamısı illiyi, sıçan yuvalardı. Qış aylarında vəziyyət daha da acınacaqlı olur. 4 evladım məktəbə gəlir, bunlar yəni burada təhsil alırlar, düzdür, müəllimlərimiz güclü dərs deyirlər, amma hal-hazırda gördüyünüz kimi tüssü olur, nə bilim, belə istilik o sistemi yoxdur, ona görə yəni çox təhsil ala bilmirlər də. Məktəbi qızdırmaq qeyri-mümkündür. Məktəbin direktoru Vahid Xəlilov bildirir ki, məktəb uyğunlaşdırılmış binada fəaliyyət göstərir. Artıq mövcud problemlə bağlı aidiyyəti üzrə məlumat verilib. Dağlıq Şirvan Regional Təhsil İdarəsinin məsul şəxsi Anar Osmanov isə Xəzər Xəbərə bildirib ki, uyğunlaşdırılmış binada yerləşən məktəbdə 142 şagirdin təlim tərbiyəsi ilə 21 müəllim məşğul olur. Məktəb binasının qəzalı olması haqqında məlumatlıdırlar. Məktəb 2019-2023-cü il dövlət proqramına salınıb. Yaxın vaxtlarda yeni məktəb üçün tikinti işlərinə başlanılacaq. Rafiq Həsənov, Elçin Məlikov, Mehriban Əhmədova, Xəzər Xəbər.